Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Məşhur aparıcı ve aktrisa Səhər Əkbər ailə qurmağa hazırlaşır. Sfera az haber verir ki, o xoş gününün müjdəsini sosial şəbəkə hesabından izləyicilərinə verib. Xəzər TV-nin aparıcısı Həmid adlı bəylə münasibətlərini rəsmiləşdirməyə qərar verib. Səhərin nişan mərasimindən paylaşdığı videoda ailə üzvləri və gələcək qaynanası yer alıb. Videoda diqqət çəkən digər məqam isə ona bahalı ziynət əşyalarının hədiyyə edilməsi olub. Aparıcının özəl günündən kadrlar təqdim edirik.